Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər biriniz eminatlarım bizi izlediğiniz için. Fövqəladə Hallar Nazirliyinin qüvvələri İmişlidə kanalda batan yeni yetmənin axtarışını davam etdirir. Konkret az xəbər verir ki, bu barədə Oxu24.com-a Fövqəladə Hallar Nazirliyindən məlumat verilib. Hazırda Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilas etmə xidmətinin təlimatçı kinoloqlarla birgə xüsusi təlim görmüş itlərdən ibarət qrupu və Muğan Regional Mərkəzinin qüvvələri cəlb olunmaqla uşağın itkin düşdüyü ehtimal olunan istiqamətlər üzrə axtarış xilas etmə tədbirləri həyata keçirilir. Əlavə məlumat veriləcək.